Auzu billahi minash-shaytanir-racim. Bismillahirrahmanirrahim. Ve bihî nestaîn ve huve hayrun nâsirin ve muîn. Hamızı salamlayırıq. İnşallah təfsir dərslərimizin ardını davam etdirəcəyik. Allahu Teâl al, Həd surəsinin 1-ci ayəsində buyurur: Ya eyühen nas ittaqu rabbakum in zelzelat saati şeyun azim Ey insanlar, yani bu ayetə müraciət ümumi bəşərədir. Öz Rəbbinizdən qorxun. Həqiqətən qiyamətin zəlzələsi böyük bir şeydir. Şeyun azim böyük bir şeydir. Qiyamət zəlzələsinin həqiqətən də böyük olacağına bir nümunə göstərir. Yəni insan əgər soruşsa ki, ilah, sən bu qiyamət hadisəsini belə əzəmətlə yad edirsən, bu günün əzəmətli hadisə olması nədadır? Allahum Təal buyurur, qiyamətin doğrandan da qorxulu olacağından Biri də budur ki, sonrakı ayədə buyurur: Onu gördüyünüz gün, yəni qiyaməti görə gördüyünüz vaxt şahid olacaqsınız ki, hər bir körpəsinə süd verən ana öz körpəsinin öz körpəsinə süd verməyi unudacaq. Və hər bir hamilə qadın öz bətnindəki yükü yerə qoyacaqdır. Və həmin gün sən onları sərxoş görərsən, amma onlar sərxoş deyildirlər. Lakin Allahın əzabı şiddətlidir. Yəni Allahın əzabının şiddətindən bu vəziyyətə düşüblər. Bu Hicr Həc surəsinin 1-ci ayəsi idi. Başqa bir ayədə isə, surədə isə Hicr surəsinin 49 50 50-ci ayələrində isə buyurur: Nabbi ibadī annī anəl-ğafūrur-rahīm. Ya peyğəmbər, mənim bəndələrimi xəbər ver ki, həqiqətən də mənəm. Anəl-ğafūrur-rahīm. Bağışlayan mənəm və rəhimli mənəm. Mən bağışlayanam çünki rəhmliyəm. Artıcan buyurur və ən nə əzabi huvel azabul alim. Və ağrılı əzab da mənim əzabımdır. Yəni həqiqətən də ağrılı əzab axtarmaq hissəsən, o əzab da mənim əzabımdır. Bu ayələrin niyə oxudum Bu Allahutaala'nın bəndələrlə danışıq üslubudur. Danışıq ədəbi yaltıdır. Bəndələri hidayət və hidayət səmtinə aparmağı tərbiyə üslubudur. Bir sadə bir misal vurun. Bizim yaxınlarımızdan və yax da əzizlərimizdən birini görsək, əyləşib bir yerdə təhlükə, xəter, məsəl üçün bir əqrəb ona yaxınlaşdığını görsək, bu bizim yaxınımız, əzrimiz, əzimiz də əyiləşib bizdən kənarda. Diqqət edin. Özünün də buna bir xəterin, əqrəbin məsəl üçün yaxınlaşdığından xəbəri yoxdursa. Bizim əksül əməlimiz necə olacaq? Hansı tonla, hansı səslə, hansı ifadə ilə onu bu yaxınlaşan təhlükə və xətərdən xəbərdar eləyəcəyik və onu xəbərdar eləyəcəyik bununla. Təhlükə xəter böyük və ciddi olanda ona uyğun ifadə ədəbiyyatdan istifadə olunur. Təhlükə və xəter ciddi olanda sən sadə cümlələrdən istifadə etmirsən. Allah mütaal da insanları qəflətdən oyaq qayatmaq üçün uyğun ifadələrdən istifadə edir. Ki oyadıcı ifadələrdən istifadə edir. Oyadıcı misallardan gətirir. Biz buna deyirik qorxuducu ayələr, Qurani-Kərimin qorxu ayələri. Həmçinin bunun qarşılığında da müjdə verən ayələrimiz var. Allah mütaal bendələri hidayətə, hidayət səmtinə yönəltməkdən ötürür, düz yola yönəltməkdən ötürür və qəflətdən oyatmaqdan ötürür. Oyadıcı ədəbiyyatla danışır və oyadıcı, qorxuducu ayələrdən istifadə edir. Allah mütaal bizlərə Qurani kərmi başa düşməkdə, əməl etməkdə kömək olsun.